Rusya-Ukrayna müharibəsindən danışırıqsa və xəritə üzərindən təhlillər aparacaqsa, son məlumatı da ilkin olaraq hatırladaq ki, Rusiya tərəfi hərbçilərinin sayını artırmaq niyyətində olduğunu açıqlayıb və Sergey Şayqudan buna dair bir açıqlama gəlib. 1,5 milyona çatdıracaq deyib və biz canlı qüvvə baxımından Rusiyanın dəfələrlə vurğulamışıq ki, əslində daha güclü olduğunu bilirik. Amma digər tərəfdən bu müharibənin taleyinə necə təsir göstərəcək, hazırda hansı ərazilərdə vəziyyət gərgin olaraq qalır və hədəflər nələrdir? Təşəkkür edirəm, çox sağ olun. Təbii ki, doğrudan da Ukraynada gedən müharibə artıq formatını tamamilə dəyişib və açıq müstəvidə belə deyək, dünya gücləri arasında, dünya böyük qüvvələrin bir-birinin gücünü sınaması meydanına çevrilib və 19-u dekabrda Rusiya Silahlı Qüvvələrinin baş qərargahında keçirilən tədbirdə də Rusiya Prezidenti Vladimir Putinin fikirləri və eyni zamanda Qərbdən gələn açıqlamalar bunu deməyə, Qərb dedikdə, yəni biz Amerikanı nəzərdə tuturuq, Amerikadan gələn açıqlamalar bizə bunu deməyə əsas verir. Mən hesab edirəm ki, 2024-cü il ilk növbədə Ukrayna üçün olduqca ağır keçəcək və bu ağırlıq öz növbəsində Ukraynada belə deyək, hərbi qüvvələrin həm sayının artırılmasına gətirib çıxaracaq, həm silah texnika texnikadan istifadənin sayının artırılmasına gətirib çıxaracaq. Təbii ki, artıq Rusiya öz qüvvələrinin sayının artırılması, sayını artırmaqla məşğuldur. Burada əsas məqsədi isə cəhbənin daha da genişləndirilməsi. Nəzərinizə çatdırım ki, cəhbə artıq 2000 kilometrə yaxın məsafədədir. Ramil bəy, əlbəttə ki, hansı ərazilərdə vəziyyət daha gərgindir və bilirik ki, Rusiya daha çox hədəflərinə nail olmaq istəyir ki, ən azından daha sonraki mərhələdə əgər proses danışıqlar masasına doğru getsə, o zaman istəklərinə nail ola bilsin və dayandığı ərazilərdə biz duracağıq, yəni hansı ərazilərdə dayanıbsa, həmin ərazilər Rusiya torpağıdır deyə bilsin. Bu səbəbdən də hazırda Rusiyanın hədəfi daha çox hansı ərazilərdir, hara qədər getmək istəyir və Ukrayna buna qarşı necə müqavimət göstərəcək? Xatırlatmaq istəyirəm ki, tamaşaçılar üçün də yəqin ki, maraqlı olar. Rusiyanın strateji hədəfi bu müharibədə, strateji hədəfi bir çoxları Kiyevin alınmasıydı. Müharibənin ilk günlərindən bunu diqqətə çatdırmağa çalışırdılar. Əslində isə Rusiyanın əsas hədəfi Qara dənizə Azov dənizi onsuz da demək olar ki, Rusiyanın nəzarətində idi. Qara dənizə tam olaraq Ukraynanın çıxışını məhdudlaşdırmaq idi. 2014-cü ildən başlayan hərbi əməliyyatlarda, yəni biz həmin dövrü nəzərdə tutaq, Kırım yarımadası tamamilə Rusiyanın nəzarətinə keçdi. Rusiya ilhaq etdi. Bundan sonraki prosesdə isə Xerson vilayətinin Qara dənizə çıxışı olan ərazisi bağlanıldı. Hal-hazırda mən diqqətinizə çatdırmaq istəyirəm ki, hərbi əməliyyatlar burada manevr şəkilində Xerson ərazisində belə deyək, manevr şəkilində həyata keçirilir. Müxtəlif istiqamətlərdən Rusiya ordusu hücum etməyə çalışır və yaxud da imitasiya edir hücumu. Əsas məqsəd Nikolayev şəhərinə çıxışı əldə etməklə Odessaya aparan yolu təmin etməkdir. Unutmaq lazım deyil ki, Odessa ərazisinin artıq çıxışın əldə edilməsi faktiki olaraq Ukraynanı Qara dənizdən məhrum etməkdir və həmçinin növbəti hədəf isə Dinestriyanı əraziyə, yəni Moldaviyanın burada biz təbii ki xəritədə Ukrayna ilə bağlı danışdığımıza görə əsas bu hissədir və Ukraynanın qərb hissəsində Moldaviya Respublikası ilə Ukrayna sərhədi ərazisində təxminən Dinestriyanı bir bölgə yerləşir ki, onlar da hələ 90-cı illərin əvvəllərindən separatçı belə deyək, fəaliyyətlə məşğul oldular və özlərinin muxtar bölgə
adlandıraraq daha çox Rusiya ilə əlaqələri genişləndirdilər. Yəni, əsas məqsəd Qara dənizin nəzarətdə... Bu, hazırki mərhələdə, yəni bu, Ukrayna üçün də çox həlledici məqamdır. Yəni, Qara dənizə çıxışının tamamilə bağlanmasını heç bir halda istəməz. Bunun üçün mübarizə aparacaqlarını da deyirlər. Hətta müxtəlif formalarda müdafiə üçün onlara texnika veriləcəyi ilə bağlı vədlər də var. Baxmayaraq ki, hələ ki, bu vədlər tam olaraq icra edilmir. Odessanın itirilməsi Ukrayna üçün nə ifadə edir? Əlbəttə ki, Qara dənizə çıxışının bağlanması dediyimiz kimi həssas məqamdır və hazırki mərhələdə müharibənin gedişatı nəyi göstərir? Rusiya Odessanı ələ keçirə bilərmi? Yəni, işğal edə bilərmi əslində? Bir məqama diqqət yetirmək lazımdır. Bilirsiniz, müharibə edən tərəf, hücum edən tərəf ilk növbədə özü-özünün bu prosesə, bu məsələyə inandırmalıdır. Öz cəmiyyətində bunu təlqin etməlidir. Rusiya cəmiyyətində Odessanın Rus şəhəri olduğu artıq təlqin olunub. Artıq 100 illərdir belədir və son 5 ildə də, 10 ildə də bu proses, yəni 2014-cü ildən sonra da bu məsələ xüsusi vurğulanır. Biz 2014-cü il Odessa hadisələrində xatırlayırıq və ötən gün, ondan əvvəlki günlərdə də Rusiya Prezidenti Putinin briefinglərində, mətbuat konferanslarında, çıxışlarında ümumiyyətlə hər zaman Odessa ilə bağlı xüsusi məqamı vurğulayır. Görürsünüz, Xarkov məsələsində çox Xarkov məsələsinin üzərində çox gedilmir. Əsas Odessanın üzərində gedilir. Yəni, bu artıq onu deməyə əsas verir ki, Rusiya əsas hücum xəttini Odessa üzərində quracaq. Əsas hücum xəttini Odessa üzərində quracaq. Amma paralel olaraq digər istiqamətlərdə də hərbi əməliyyatların başlanması gözlənilir. Biz bir neçə gündür artıq Donetsk vilayəti istiqamətində yerləşən Avdiyevka yaşayış məntəqəsinin və orada kimya zavodu var. Kimya zavodu var. Həmin zavod ərazisində ağır, qızğın döyüşlərin getdiyinin şahidiyik. Avdiyevka nəzərinizə çatdırım ki, faktiki olaraq üç tərəfdən mühasirə halqasını, Rusiya ordusu üç tərəfdən mühasirə halqası formalaşdırıb. Əsas məqsəd Zaporojye vilayətinə çıxışı bir qədər də təmin etməkdir, daha sürətli hərəkət etməkdir və biz həmişə hələ əvvəllər də sizinlə burada xəritə üzərində danışarkən xatırlayırsınızsa, biz hər zaman deyirdik ki, Xarkov paraleli istiqamətində Rusiya ordusu hərəkət etməyə başlayıb. Ramil bəy, daha doğrusu məqsəd odur ki, bu paraleldə mövqeyləri gücləndirsin. Qeyd elədiniz ki, hazırda Rusiya Odessa istiqamətində hücum xəttini quracaq və dünən Ukrayna prezidenti Volodymyr Zelenski mətbuat konferansı keçirən zaman bildirdi ki, biz bir neçə Patriot hava hücumundan müdafiə sistemləri alacaq və bu çox yaxşı nəticələrə gətirib çıxaracaq. Mənə maraqlıdır, sizcə o Patriot hava hücumundan müdafiə sistemlərini Ukrayna hansı istiqamətdə yerləşdirəcək ki, Rusiyanın mümkün hava hücumuna qarşı o məsələni həll eləsin? Mən bütünlüklə Ukrayna ərazisinin bugün müharibə meydançası meydanı olduğunu xatırlatmaq istəyirəm. Və bu baxımdan da Ukraynanın hər bir ərazisində yerləşən strateji ərazilərdə, məntəqələrin hədəf olduğunu qeyd etmək istəyirəm. Və nəzərinizə çatdıraq ki, artıq Rusiya əvvəlki kimin daha çox kalibr M taktik raketlərindən istifadə etmir. Həm də o çox az istifadə olunan artıq raketlərdir. Bugün Xinjal sistemlərindən, raketlərindən istifadə edir və Patriot təbii ki, Ukraynanın hava hücumundan müdafiə imkanlarını bir qədər də gücləndirəcək, amma o, yerüstü əməliyyatların yaxın məsafədə raket artilleriya sistemlərinin işləməsinin qarşısına ala biləcək sistem deyil. Yəni, lokal döyüşlərin aparılmasını, deyək ki, reaktiv yalim ateş sistemləri, 120-155 arası millimetr olan artilleriya qurğularından, haubitsalardan atılan atəşlərin qarşısını ala bilməyəcək. Bu baxımdan da siz diqqət yetirirsinizsə, məhz bu Nikolayev istiqamətində Rusiyanın əsas tapşırığı ümumilikdə bu ərazidə mövqeyləri gücləndirməkdir. Bu həm də, bilirsiniz,
Rusiyanın Ukraynanın mərkəz istiqamətinə hərəkətini də təmin eləyə biləcək bir belə deyək də imkandır. Düşünürəm ki, Ukraynanın əsas qarşısında duracaq tapşırıq deyildiyi kimi, biz bilirik də 2023-cü ilin qış aylarından hər gün əks hücumla bağlı fikirlər səsləndirilirdi. Lakin mən öz növbəmdə apardığım analizlər nəticəsində sizin elə studiyadan, efirdən bu məsələnin iri miqyaslı hərbi əməl, əks hücum əməliyyatlarının mümkünsüzlüyünü söyləmişdim. Bugün də yenə həmin mövzunu ortaya atıblar. Bilirsiniz, ən uyğun, bugünkü uyğun şərt güclü müdafiə xəttinin formalaşdırılmasıdır. Yəni, Ukraynanın qarşısında duran əsas tapşırıq... Yəni, deyirsiniz ki, əks hücumdan daha çox müdafiəyə köklənməlidir baxın, bugün. 2000 kilometr təxminən məsafədə cəhbə xətti yerləşir. Rusiya bu 2000 kilometri bir qədər də artırmağa çalışır. Bax, təxminən bu ərazi bir 500 kilometrdə ərazidir. Moldaviya sərhədinə qədər olan ərazidir. Bugün heç kim deyə bilməz ki, bu istiqamətdə hansı əməliyyatlar həyata keçiriləcək Rusiya ordusu tərəfindən. Biraz əvvəl də siz özünüz də qeyd etdiniz ki, 1,5 milyon nə qədər ordunun sayı artırılır. Bu rəsmi rəqəmdir. Şəxsi heyətin sayının 2 milyona qədər artırılma ehtimalı da var. Rusiyalı mütəxəssislər də, hərbi icmalçılar, şərhçilər də bundan bağlı fikir səsləndirirlər. Təsəvvür eləyin ki, bu təkcə bu istiqamətdə yarım milyon, 500 min şəxsi heyəti olan və adekvat formada bir o qədər də ona uyğun olaraq silah texnika arsenalı təmin olunmuş hərbi birləşmə burada əməliyyat apararsa Ukraynanın digər istiqamətlərində hansı vəziyyət yarana bilər? Ramil bəy, hazırda Ukrayna xalqı əziyyət çəkir. Bu müharibədən daha çox onlar əziyyət çəkirlər və bir an öncə bu müharibənin də bitməsini arzuluyorlar. Yeri gəlmişkən Rusiya prezidenti Vladimir Putin də az öncə də xatırlatdıq əslində qərblə danışıqlara Ukrayna məsələsi ilə bağlı hazır olduğunu deyib, amma deyib ki, bizim istədiyimiz formada aparılmalıdır. Yəni bizim də maraqlarımıza uyğun olmalıdır. Əlavə edib ki, hətta bu müharibədən sonra belə Ukrayna NATO-ya üzv olmaq istəsə, yəni biz buna qarşı çıxacağıq. İstərdim ki, ilkin olaraq Putinin açıqlamasını eşidək, daha sonra sizinlə müzakirə aparacağıq. Amerika Birləşmiş Ştatları qəsdən bizi və Avropanı bu münaqişəyə sürüklədi. Bu mənada məqsədinə çatdı. Rusiya ilə Avropanın arasını pozdu. İndi onlar maliyyə məsuliyyəti və ödəniş yükünü Avropanın üzərinə atır və qitənin iradəsiz nəsli buna müqavimət göstərə bilmir. Bəli, Ramil bəy qeyd edir ki, bu müharibəyə görə qərb günahkardır, amma digər tərəfdən əlbəttə ki, bu qoşunları yeridən də, hücumları edən də Rusiya tərəfidir axı. Yəni, Vladimir Putin əslində iddia edir ki, nə NATO-ya üzvlüyünə müsbət yanaşacağıq, nə də digər məsələlərdə biz dəstəkləyəcəyik, yəni qərbin maraqlarına xidmət edən Ukrayna addımlarını. Belə olan halda danışıqlar masasına hansı şərtlərlə oturula bilər və Vladimir Putinin açıqlamalarına da fərqli bir reaksiyanız olsa, buyurun. Və həmin o fikirlərdən sonra, bir qədər sonra, tədbirin sonunda Vladimir Putinin başqa bir fikri də oldu. O, Ukraynanın yaranma tarixinə diqqəti yönəltdi və Qərbi Ukraynanın Lvov, Ivanka-Frankovski və Rovna istiqamətində təxminən o Qərbi Ukrayna, yəni Polşa ilə sərhəd olan bölgənin əslində tarixdə Polşa ərazisi olduğunu, yəni Reç Paspolita dövlətinin ərazisi olduğunu qeyd etdi və Stalinin SSRİ rəhbəri Stalinin təşəbbüsü ilə Şərqi Almaniya torpaqlarının Polşaya verildiyini, Şərqi Polşa torpaqlarının isə Ukrayna ərazisinə, Ukrayna Sovet Sosialist Respublikasının ərazisinə qatılaraq daha da böyüdüldüyünə diqqəti yönətdi və dolayısıyla bildirdi ki, Qərbi Ukraynanı götürsünlər, amma Ukraynanın digər ərazisində NATO-nun, Amerikanın manevr etmək, güclənmək şansını, imkanlarını biz daim məhdudlaşdıracaq və Ukraynaya sahib olmasına imkan verməyəcək. Bir növ Ukrayna ərazisinin bölüşdürülməsinə çalışır. Faktiki olaraq. Söhbət amma digər ölkənin ərazisinə gedir. Bilirsiniz, bu məsələdə hər cür danışmaq olar. Biz təbii ki, Azərbaycan, belə deyək, dünyada nə qədər insan var, o qədər də fikir var.
Şərhçilərin də müxtəlif yanaşmaları var. Bilirsiniz, Xarkov şəhərindən Moskva şəhərinə olan məsafə 800 kilometrdir. Müasir hərbi texnologiyalar baxımından 800 kilometr orta mənzilli taktik raket kompleksinin məsafəsidir. Hələ daha çoxdur məsafəsidir. Və bir qədər irəlidə isə, təxminən bu ərazilərdə isə Belqorod, Rusiyanın Belqorod şəhəri yerləşir. Onunla həmsərhəd ərazidə yerləşdirilən hava hücumundan müdafiə sistemi, radioelektron mübarizə sistemi, deyək ki, NATO-ya məxsus, bu Moskva şəhəri ərazisində, Moskva vilayəti ərazisində yerləşən bütün strateji məntəqələri görmək və onların işinə müdaxilə etmək, etmək kimin belə deyək, imkanlar yaradır. Biz biraz əvvəl xatırlayırıqsa, Xankəndi ərazisində radioelektron mübarizə sisteminin Füzuli hava limanında uçuş həyata keçirən təyyarələrə necə mane olduğuna dair fikirlər səsləndirirdik. Eyni vəziyyət də buradadır. Bu baxımdan mən düşünürəm ki, burada ortaq məxrəcə gələ biləcək qüvvə Ukrayna rəhbərliyidir. Kiyev, rəsmi Kiyevdir ki, bu prosesdə Ukraynanın parçalanmasının qarşısını alsın və mövcud vəziyyətdə itirdiyi təxminən 100 min kvadrat kilometrə yaxın ərazinin, ərazinin ki, Donetsk, Lugansk vilayətlərini və Kırım Respublikasını, Muxtar Respublikaydı, sonra Respublika adlandı və Xerson vilayətinin bir hissəsini, Zaporojye vilayətinin bir hissəsini bu ərazidə güclü müdafiə xətti formalaşdırsın və öz digər ərazilərini qorusun və yenə də qərblə inteqrasiya prosesinə başlasın. Bilirsiniz, bu faktiki olaraq mövcud vəziyyətdə Zelenski hakimiyyətinin mübarizəsini davam etdirmək əzmi faktiki olaraq Ukraynanı uçurma aparır. Lazım gəlsə bu əraziyə 3 milyon da qoşun yeridəcək Rusiya və nəticə hansı formada davam edəcək? Biraz əvvəl də qeyd etdiniz ki, Ukrayna xalqı əziyyət çəkir. Ramil bəy, elə Ukrayna prezidenti Vladimir Zelenski qeyd elədi ki, brifing keçirib və brifingdə 2023-cü ildə Rusiya qüvvələrinin əks hücumunun qarşısının alınması ilə bağlı iddialarını rədd edib və eləcə də İsrail-Həmas müharibəsinə dair də bir sıra açıqlamalar verib. İstərdim ki, həmin o açıqlamaları izləyək, daha sonra studiyamızda bu istiqamətdə müzakirə aparacağıq. Rusiya heç bir qələbə qazana bilməyib. 3 gün nədir? 2 il keçib. Döyüşçülərimiz, xalqımız yaxşı iş görüb. Bunun üçün onlara bir daha minnətdarım. Maddi yardıma gəlincə, biz bunun üzərində çox işləyirik. Əminəm ki, Amerika Birləşmiş Ştatları bizə xəyanət etməyəcək və onlarla birgə əldə etdiklərimiz yerinə yetiriləcək. Biz səmaya nəzarət etmirik. Kifayət qədər döyüş sursatımız yoxdur. Amma bu o demək deyil ki, biz çıxış yolu tapa bilmirik və ya hələ də tapmamışıq. Ancaq bunun üçün dəstək lazımdır. Çünki bizdə bəzi sursatlar çatışmır. Bunun üzərində işləyirik. Müharibə, qələbə, məğlubiyyət, durğunluq. Hər şey bir sıra qərarlardan, risklərdən, istiqamətlərdən asılıdır. Lakin onların əksəriyyəti bizim və sizin əlinizdədir. Əgər müqavimətimizi itirməsək, müharibəni tez bitirəcəyik. Bəli, Ukrayna prezidenti qeyd elədi ki, əgər müqavimətimizi itirməsək, biz bu müharibəni tez bitirəcəyik. Biz bilirik ki, Rusiya tərəfi bir neçə gün bundan öncə 2 dəfə Ukraynanın paytaxtı Kiyevədə raket hücumları etdi və bundan sonra Ukrayna tərəfindən də bir sıra açıqlamalar gəldi. Hazırda Rusiyanın Kiyevi məhz hədəf almasının pərdə arxasındakı məqamlar nədən ibarət ola bilər? Mən biraz əvvəl də qeyd elədim, dedim, Ukraynada cəbhə xətti anlayışı yalnız yerüstü əməliyyatların həyata keçirilməsi ilə bağlıdır. 2000 kilometrə yaxın məsafə. Ümumilikdə isə Ukraynanın bütün ərazisi faktik olaraq cəbhədir. Yəni, müasir texnologiyalardan istifadə edən Rusiya raket sistemləri vasitəsilə yəni kalibr M-lər həm də daha artıq daha çox xinjal raket sistemlərindən istifadə etməklə Ukraynanın bütün demək olar ki, strateji hədəf məntəqələrinə zərbə endirir, o cümlədən də Kiyevə. Bəli, bir neçə gün bundan əvvəl Kiyev şəhərində bir neçə məntəqəyə zərbələr endirilmişdi. Həmçinin Lvov istiqamətində bir neçə məntəqəyə zərbələr endirilmişdi. Və bu proses bu cürdə davam edəcək, hələ bir qədər də genişlənəcək. Səbəb isə təbii ki, Ukraynanın imkanlarını məhdudlaşdırmaq, biz hansı məntəqələrə, hansı hədəflərə zərbələr endirildiyinə dair dəqiq informasiya malik deyilik. Yəni, hərbidir, yoxsa yarım hərbi ərazilərdə, məntəqələrdir. Amma bircə onu deyə bilərəm ki, əsas məqsəd cəbhə xəttində aparılan əməliyyatlarda
Ukraynanın diqqətini həmin əraziyə yönəltmək, cəhbədə daha uğurlu əməliyyat həyata keçirməkdir. Bir məsələni də qeyd etmək istəyirəm. Artıq görünən odur ki, hava hücumundan müdafiə sistemi ilə bağlı məsələyə Ukrayna tərəfi daha ciddi şəkildə baxmalıdır və Amerika Birləşmiş Ştatları mövcud ərazidə, Ukrayna ərazisində hava hücumundan müdafiə sistemini daha gücləndirməlidir. Necə ki, Ukraynanı Zelenski hakimiyyətini Rusiya ilə üzbəüz, belə deyək, qoyub və bu mübarizədə onun arxasında dayandığını deyib, gərək sona qədər də bu məsələni həll etsin.